Qarabağda yenidən qurma işləri ilə paralel olaraq ərazilərə vurulan ziyanın hesablanması davam edir. Qayıdış planına əsasən Qarabağda ağıllı kənd layihəsi bütün əraziləri əhatə edəcək. Prezident İlham Əliyev Dövlət Televiziyasına müsahibəsində Qarabağda qurulacaq infrastrukturdan danışıb. Bildiyiniz kimi birinci pilot layihə Zəngilan rayonunda icra ediləcək ağıllı kənd layihəsi. 3 kəndi, birinci, ikinci, üçüncü ağıllı kəndlərini bu layihə əhatə edəcək və yəqin ki, yaxın gələcəkdə bu layihənin təməl daşı da qoyulacaq. Mən Zəngilanda olarkən mənə bu layihə ilə bağlı məruzə edildi və indi təməl qoyma mərasimi üçün hazırlıq işləri aparılır. Ümid edirəm ki, gələn il artıq bu birinci pilot layihə icra ediləcək və beləliklə birinci keçmiş köçkünlər, onlardan birinci deməli qrup öz doğma torpaqlarına qayıdacaqdır. Bütün şəhərlərin baş planı hazırlanır. Hesab edirəm ki, ilk növbədə bu Ağdam şəhərini deməli əhatə edəcək və ümid edirəm ki, may ayının sonuna qədər Ağdam şəhərinin baş planının ilkin versiyası təqdim ediləcək və əlbəttə ki, ondan sonra müzakirə ediləcək. O cümlədən Ağdam rayonunun ictimaiyyəti ilə birlikdə və digər şəhərlərimizin baş planları hazırlanır. Kəndlərin bərpasına gəldikdə burada da biz işlərimizi mərhələlərə bölməliyik. İlk növbədə mövcud infrastruktura yaxın olan kəndləri biz bərpa etməliyik. Bu da təbiidir, çünki həm vaxt baxımından, həm səmərəlik baxımından bu da məqsədə uyğundur. Ona görə Ağdam, Füzuli, Cəbrayıl rayonlarının keçmiş təmas xəttinə yaxın olan kətlərin bərpası ilə bağlı müvafiq göstərişlər verilib. Yenidən qurma işlərində xarici tərəfdaşların köməyindən istifadə ediləcək. Bununla da həm azad olunmuş ərazilərin bərpası sürətlənəcək, həm də keçmiş məcburi köçkünlər doğma yurd yuvasına qayıdacaq. Qarabağın inkişaf strategiyasının hazırlanması bölgəni də dayanıqlı edəcək. Qarabağda iqtisadi infrastrukturun bərpa olunması, bizim artıq keçmiş məcburi köçkünlərimizin bu ərazilərə qaytarılması bütövlükdə ölkədə iqtisadi inkişaf üçün əlavə bir təkan olacaqdır. Çünki söhbət burada təkcə resurslardan getmir. Əlbəttə, biz başa düşürük ki, işğal olunmuş ərazilərdə böyük resurs ehtiyatları var. Torpaq resursları, ardasa bir 150-200 min hektar, eyni zamanda su resursları, Azərbaycanın su ehtiyatlarının bir 1/4 bu ərazidə formalaşmışdır. Eyni zamanda deməli, faydalı qazıntılar, o cümlədən digər deməli, mis, qızıl və digər ehtiyatlar Azərbaycan iqtisadiyyatına reinteqrasiya olunacaq. Amma bunlardan da vacib odur ki, cənab prezident bu ərazilərdə innovativ inkişafı irəli sürüb. Qarabağda yaradılan şərait Azərbaycanın iqtisadi inkişafına və iqtisadi potensialına müsbət təsir göstərəcək.